İnşallah sevindirersiniz. Burada yaşlı arvadımız, anamız var, bacımız var. Kanalımızın qaynar xəttinə, Rusiya Federasiyasının Azərbaycanla sərhəd nöqtəsində vəziyyətin gərgin olması ilə bağlı məlumatlar daxil olur. Son məlumatda Rusiya tərəfdə qalanlar bildirirlər ki, təxminən bir avtobus dolu sərnişin ölkəyə qayıda bilmir. Onlar ayın 14-dən çöllərdə olduğunu, gecələri isə 200 rubl qarşılığında avtobusda keçirdiklərini iddia edirlər. Səfirlikdən onlara bir dəfə kömək olduğunu, lakin 30 nəfərə qədər vətəndaşın hələ də orada qaldığı deyilir. Oteldə və ya avtobusda qala bilməyənlər isə gecələmək üçün məscidlərə üz tutur. Görüntüləri sizlərə təqdim edirik. Müraciət elə. Bizə söz verdilər ki, ay 24-ü çıxacaq. Mən evdən çıxdım. Gəldim ki, həmişə. Mən 70 yaşındayam. Mən burada qalacağam. 70 yaşında adamım. Mən hara qalım? Rusiyadan gəlirsiniz? Bəli, bəli. Danışın, buyurun. Rusiyadan gəldim. Bir ayın 19-unda dedilər ki, ayın 25-ində buraxılacaq. İndi də deyirlər ayın 4-ü, 5-i buraxılacaq. Bilmirik nə tər olacaq. Aqsaqal tərəf, aqsaqal tərəf. Sizə də həmçinin dedilər ayın 19-unda buraxılacaq. Ayın 25-i də oldu, gəldi. Tezdəndən burada yox, axşama qədər. Axşamı da səhərə qədər yatıb qalmış o. 75-76 yaşım var mənim. Mən dözə bilmirəm burada dayanmağa. Cavan da öləm mən. Xahiş edirəm, kömək eləyəm. Eşitdiniz cəmaatımızın səsini. İnşallah ki, inşallah bu Ramazanın ilk günündə bizləri inşallah sevindirərsiniz. Burada yaşlı arvadımız, anamız var, bacımız var, atamız var, babamız var. Xahiş edirəm, kömək eləyək. 75 yaşı var, axsaqal. Bu şəraitdə biz yaşlı insanlara qulluq edirik. Burada yaşayan cəmaat bizə. Burada yaşayan cəmaat. Oruçlu ayı, ayı Allah hamza kömək. Allah belə qazancınızı başınızdan töyür. Amin. İnşallah səsimizə səs verərsiniz. Kanalımız olaraq həm vətənlilərimizin bu probleminin ən qısa zamanda müsbət həll olacağına inanırıq. Karantinlə bağlı ən son məlumatlardan dərhal xəbərdar olmaq üçün abunə olmağı unutmayın.